Paytaxtın Yasamal rayonunda intihara cəhd olub. Bu barədə Fövqəladə hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Yasamal rayonu Dadaş Bunyadzadə küçəsində yerləşən binada intihara cəhdlə bağlı məlumat daxil olub. Dərhal hadisə yerinə Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvələri gətirilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilirkən məlum olub ki, vətəndaş 9 mərtəbəli binanın 5-ci mərtəbəsindəki yaşadığı mənzilin eyvanına çıxaraq intihara cəhd edib. Xilas edicilər əməliyyat şəraitini qiymətləndirməklə hadisə ilə bağlı zəruri operativ məlumatlar toplayaraq intihara cəhd edən vətəndaşla psixoloq söhbət taktikasını müəyyən edib, onunla müvafiq söhbətlər aparıb. Bu zaman parallel olaraq təhlükəsizlik məqsədi ilə eyvanın altında təhlükəsizlik yastığıda quraşdırılıb. Aparılan psixoloq söhbətinin nəticəsi olaraq vətəndaş intihar niyyətindən daşınıb və onun bağlı saxladığı mənzilinin qapısının xilaseticilər tərəfindən xüsusi vasitələrlə açılması təmin edilərək vətəndaş xilas olunub.